Salamlar Avtomobil TV izləyiciləri, buradan bizi daimi izləyən, çəkilişimizin hər bir saniyəsini qaçırmayan izləyicilərimizi salamlayıram, bağrıma basıram. Qubadan Elşan adlı izləyicimiz var. Elşan qardaş, səni bax Bakı bazarından salamlayıram, bütün Quba əhlini, Xaçmaz əhlini, bütün rayonlardan bizi izləyənlər, Bərdədən izləyənlər var, Gəncədən, Zaqatalada'dan, Balakəndən, Şəkidən, Qafqazdan hamısını salamlayıram. Sonra bizim Sərxan qardaşımız var ki, bizi Qazaqdan izləyir. Onun ailəsini salamlayıram, babasını, anasını, atasını. Allah bütün böyüklərə can sağlığı versin, onlarsız bir günümüz olmasın. Niva həvəskarları üçün baxın, belə bir qara rəngdə, qara bir tonda Niva gəlir. Kondisioneri var, sidenya qızdırıcıları var. Nə bilim, bu maşında hər şey var deyə bilərəm. Bu Niva tamam bir başqa bir Nivadır. Tam səmimi deyirəm ki, bazarda par-par parıldayır çiçək kimi. Yekun qiymət isə bu Nivaya 15 min manat qoyulub. Odur ki, alıcılarımız, Niva həvəskarlarımız gəlsin. 2017-ci maşın 5 kraska maşındır. Yəni bu vəziyyətə gətirməyə 1500 manatlıq qoyulub. Əlaqə nömrəsi deyirik. 050-887-88-88. Günün hansı saatları sizi bu Niva-ya görə narahat eləyə bilərlər? Saat 8-ə kimi narahat eləyə bilərlər, 8-dən. Motorda hər hansı bir problem varmı hal-hazırda? Ya motorda hər hansı bir problem yox. Yəni saat kimi iş yox, maşallah var. Bax, bunlar yanacağı nə qədər yandırır? Yanacağı şehir içində 14-15 litrə yandırıyor, trans yolda 8-9 litrə. Motor həcmi nədir ilk öncə? Motoru 3-2, FCI motor, sadə motor, benzinlə çalışan motordur. 265 at gücü var. İli nədir? İli 2008 ili. Haradan gəldi bu Audi? Audi haradan gəldi? Audi-yi ben Azərbaycandan aldım. Audi həvəskarı olduğuma görə, həvəskarı olanlar əlbəttə ki Audi sürüyor. Bu benim ikinci Audim Azərbaycanda. Zaten Audi kulübün maşınıdır. İzləyənlər də varsa Audi kulübə selamlarımı söylüyorum. Selamlarımızı nasıl göndəririk? Əlimizi cibimizdən çıxardıq Audi kulubunun üzvlərinə. Salamlar. Salamlar, salamlar. Bəs bunun fiyatı nədir? Fiyatı? Fiyatı 22 1000 manata ben bırakacağım. Sebebi tabi bu maşın problemi olduğuna göre değil. Sebebi harici vatandaş olduğuma göre işte bugün yarın artık işte projelerde çalıştığımız için işte bugün yarın bir projemiz bitecek. Nasipse Rusya'da bir projemiz açılacak. Rusya'daki projeye gideceğimizden dolayı onun için satmak hükmüm var. Evet. Ve bu avtomobili almak isteyen izleyicilerimiz için əlaqə nömrəsi deyirik. Əlaqa nömrəsi 055-254-36-87. Adınız necə oldu? Adım İsmail. Günün hansı saatları sizi narahat eləyə bilərlər? Lübay vakit, yəni, məhz problem. Şəxsən mənim çox xoşuma gəldi. Həmçinin maşın sahibi qeyd edir ki, bax, bu avtomobili bir xanımdan almışam vaxt ikən, bugün isə artıq mən təcili olaraq bu kupe avtomobilini satmaqda məqsədim budur ki, çünki Azərbaycandan çıxıram, təcili pul lazımdır. Buradan Audi sevərlərə də biz deyirik ki, həmişə sükanı belə saxlayın. Ola bilər ki, bax, bugün bu avtomobilə Bakı maşın bazarında, Bakımızda tələbat az ola bilər. Bax, bu avtomobilin də fanatları var. Buradan biz onları salamlayırıq, Audi sürənləri, Audi həvəskarların deyək. Bəli. Baxın, maşallah, səliqəli və təmiz. Əsas budur. Ekonomik cəhətdən cibimizə sərfəli olan daha bir avtomobil Almaniyadan cəmi 5-cə gündür ki, isti-isti bax bu bazara qədəm qoyur. Cəmi 5-cə gün. Həm qaz, həmçinin də benzin. Odur ki, taksi sürücüləri, diqqətiniz bizdə olsun. Belə bir avtomobil üçün siz də tələsin. Maşını indi xotladıq, görək vəziyyət necədir. Həm qaz, həm də benzin. Ekonomiya, ekonomiya istəyən izləyicilərimiz cibinizdə sərfəli, necə deyərlər, az yanacaqla, həm qazla, həm benzinlə işləyən avtomobildir də. Nə istəyirsiniz? Alın, sürün də.
055-391-7128 2007 Pravek 178.000 1.4 mühərrikə sahibdir gördüyünüz bu avtomobil. 12.500 manata bu avtomobili təklif eləyir real alıcılara maşın sahibi və ümid edirəm siz də bəyəndiniz. Həmçində tələsmək lazımdır bu avtomobil üçün. Qara rəngdə Hyundai Sonata-nın qiyməti nədir alıcılarımız üçün? 18.5 deyirəm, endirim olardı real alıcı. Məlumat verək ili haqqında. 2011-ci ildir, 2 turbo motordur, Amerikankadır. Amerikanka? Bəli. Amerikanka? Amerikanındır, yəni. Yəni, Amerikanka biz bugün deyirik isə, deməli, bu avtomobil suda batmış kimi, yəni qeydə alınmış kimi bir avtomobil. Yox, batmışdır, suda batmışdır. 100% bilirsiniz, batmıyır. Bəli. Yəni, başa çıxan batmıyır. O necə bilirsiniz? Onu alüminium detallarından bilinir ki, məsələn. Yanacağı dizeldir, yoxsa? Yox, benzin. Benzin. Akkumulyatoru yenidir, yoxsa? Yenidir, zavadsız qoyan da, yəni, nə də odur. Antifrizin zanı dəyişmisiniz? Yox, zavadsız qoyan nə də odur, hamısı. Şəxsi maşındır bu, yoxsa necə? Şəxsidir, bəli. Barter fikriniz var mı? Bəli. Hansı avtomobillə? Yəni, dizel cip olsa... Dizel cip? Bəli. Yaman yerdə axşamladıq. Dizel cip nə idi siz Allah? Dizel cip mənə sərf eləyir ona görə. Sərf eləyir ona görə. Alıcılarımız üçün əlaqə nömrəsi deyirik. 051-799-7919. Bax, bu avtomobilə harada, necə baxmaq olar? Xalqlarda. Bakının özündə? Bəli. Hə, və bu yekun qiyməti nə olacaq bunun? 18.2 ilə verirəm. Maşın ili 2005, motor 06, dəyişən detalları var, 5800-ə deyirik, alan olsa razılaşmaq olar. Nömrə də üstündə verilir. Nömrənin də aşağı qiymətli ən aşağısı versin 500 manatdır. Yəni belə zubor kraskalanıb, bir də çürük yox, içi başı yığılıb, özüm üçün yığmışam, indi də satıram. Hər hansı bir avtomobillə dəyişmək fikriniz var? Olsa olar, yəni baxır da indi. Baz olsun. Necə bax, Sumqayıt maşın bazarına getməmişsiniz, Bakı bazarına çıxarmışsınız. Orada çox leş olur da. Alıcılarımız üçün əlaqə nömrəsi 050-890-5848, adım Rüstəmdir. Maşını Vasmoyda da baxmaq olar, mas hazırdadır. Bunun 2 dənə qabaq detalını dəyişmişəm. Su. 2 detal dəyişidir. Belə güclü dar olmuyor. Yekun qiymət nədir? Son 5-5. Vito'dur, 2009-cu ildir, 115 motordur, Kiki Sedan'dır. 7+1'dir, 8 nəfərli, 7+1'dir. Maşındakı göz qabağındadır. 24.500 manat, endirim də olacaq kim alsa. Hal-hazırda olmayıb, yəni yüngül xərci var. Yüngül nə xərcləri var, bax, alıcı üçün? Bunlarda YGD-kin daçıqı deyilən şey var, o değişilməlidir. Onun xərci nədir? 100 manat. 100 manat, yəni elə bir böyük də xərc deyil, amma bəli. Yəni bu maşının qiymətindən çıxa bilərsiniz. Bəli, bəli. Baxaq, yəni bunun salonuna, bu bir tərəfli açılır. Bəli, bəli. Ayrıca bütün marketlərində. Salon yığılmadır, alikantardır, paxlabadır. Bax, belə bir dizayn etmək üçün nə qədər xərciniz çıxdı? Bunu mən belə almışam. Belə almışam? Bəli, belə bir vəziyyətdə almışam mən. Bax, siz pazara baxanda bu Vito-nu baha deyirsiniz, yoxsa? Xeyr, yəni 2009 modellər bir dəqiqə. Yaxşı vəziyyətdə olanlar 34, 33 min, 30 min, 28 min manat arasıdır. Yəni, təcili satdığıma görə, ona görə o qiymətə deyirəm. Sonunda endirim eləyəcəm 23.800 manat.
mexanikadır. 6 skorus, bir də arxa skorus, 7 skorusdan ibarətdir. Kondisioneri var. Salon sadə salondur. Pesi, kondisioneri, hər bir şey var. Çox gözəl maşındır. Bax, siz bunu nədə istifadə eləmişsiniz? Mən bunu ailəmə istifadə eləmişəm. Yəni ailəmə aparıb gətirmişəm. Yəni heç bir şirkətə qoşulmamışam. Yəni özümə məxsusdur maşın, öz ailəmə aparıb gətirmişəm. Bax, bugünkü gündə bu maşını, bu Vitonu alan adam neçə vaxtdan sonra bax o verdiyi pulu yəni çıxarda bilər? İşləyə bilsə il yarıma, 2 ilə, 3 ilə. Yəni ən azından 3 ilə çıxarda bilər. Bax, gün ərzində, bax, sizin bu Vitonu bəli. Neçə nəfər gəlib soruşub? Az bir 10-15 nəfər gəlib soruşub. Misal üçün, nə qədər qiymət münasib olsa izləyicilərimiz üçün yaxşı olar? Sonu, nə mi, valla, gəlib deyirlər, 23 min deyirlər, 23,5 deyirlər. Bax, bayaq bir şey qeyd etdiniz ki, yəni mühərrikdə 100 manatlıq xərc bəli, var. Bəli, 100 manat xərci var, onda o, vaxtım yoxdur. O, elə bir böyük bir şey deyil. Xeyr, ona vaxtım olmayıb deyə, işlə əlaqədər vaxtım olmayıb deyə dəyişə bilməmişəm. Yəni, salon alikantardır,